Azərbaycanın Avropa Şurasındakı daimi nümayəndəsi Fəxrəddin İsmailov qurumun insan hüquqları üzrə komissarı Dünya Miyatoviçin Gədəbəy rayonunun Söydülü kəndində baş verən etirazlarla bağlı Daxili İşlər Naziri rəhbəri Vilayət Eyvazova və hökumət rəsmilərinə ünvanladığı məktuba cavab yazıb. Günün Səsi İnfo Estin adlı xəbər verir ki, təqdim olunan cavab məktubunda səfir Fəxrəddin İsmailovun Söydülü hadisələrinin Rusiya Federasiyasında planlaşdırdığını yazıb. Stat. Qərəzli və təxribat xarakterli niyyətləri həyata keçirmək məqsədi ilə 2023-cü ilin fevral ayında Rusiyada 4 WhatsApp qrupu yaradılıb və 409 kənd sakini bu qrupa əlavə edilib. İllər əvvəl onları kütləvi etirazlarda iştirak etməyə, dövlətə qarşı fəal müqavimət göstərməyə təşviq ediblər. Bu mövzularda qrup üzvləri ilə davamlı müzakirələr aparılıb və insanları qızışdırmağa nail olublar. Statın sonu. Məktubda qeyd edilir ki, prosesin uzunmüddətli və kəskin olması üçün həmin şəxslər müxtəlif etiraz aksiyaları hazırlayıb. Onlar Gəncə şəhərində plakatlar çap etdirərək kənd sakinlərinə paylayıblar. İxtişaşlar zamanı video çəkiliş məqsədi ilə kənd sakinlərinə 7 ədəd mobil telefon alınıb. Həmin telefonlarla etirazların və kommunikasiyaların qeydə alınması və radikal fikirləri ilə tanınan jurnalistlərin istiqamətləndirilməsi məqsədi güdülüb. Kəndə xaricdən gələn etirazların təşkilatçılarından biri orada 14 gün qalıb və qızıl mədəninin qazanc gətirmədiyini fəal şəkildə təbliğ edib. O, yerli sakinlərə daha yaxşı həyata layiq olduqlarını və bunu göstərməyi sübut etməyə dəvət edib deyə məktubda qeyd olunub.